Hal-hazırda dayandığımız bu yer Naxçıvanı Zəngəzurla birləşdirən əsas nöqtələrdən biridir. Hansı ki, gördüyünüz bu yol, bu tunel məhz bir vaxtlar bizləri tarixi torpağımız olan Zəngəzura apardı. Eyni zamanda bu yol həm də Naxçıvan Muxtar Respublikasını Azərbaycanın əsas hissəsilə birləşdirən bir yoldur. Bəli, 1941-ci ildən Naxçıvan Muxtar Respublikasını Azərbaycanın əsas hissəsinlə bağlayan bu dəmir yolu xətti 1992-ci ildən fəaliyyətini məcburi şəkildə dayandırdı. Bununla da Muxtar Respublikanın ölkənin digər bölgələri ilə quru əlaqəsi tamamilə kəsildi. Stansiyanın fəaliyyət göstərdiyi vaxtlar Naxçıvana gələn qatar ilk olaraq Ordubadda dayanırdı və bura hər zaman səs-küyü, insan axını ilə seçilirdi. Bir vaxtlar Bakıdan Muxtar Respublikaya gələn qatarın ilk dayanacağı məhz bura Salam Məlik stansiyası olub, hansı ki 30 ildən artıqdır ki bu stansiya həm qatarın səsini, həm də qatarın gəlişini həsrətlə gözləyir. Bu stansiyadan Ağbəndə qədər 54 kilometrdir. Salam Məlik stansiyasının səsli küylü vaxtlarına coşub çağlayan Araz şahidliyi edib. Həmin dövrdə maşinist köməkçisi kimi çalışan Elxan Məmmədov deyir ki, ən böyük arzusu yenidən o yolu getmək, o stansiyada sərnişinləri gözləməkdir. Yollar bağlananda dayanmışıq, Ermənistana girə bilməmişik, oradan da qayıtdığımız günlər olubdu Salam Məli stansında. Salam Məli stansında tam-tamına 8 saat yarım dayanmışıq. Çünki yollar bağlandı, biz o stansından geri qaytardılar. 92-ci ilin yol bağlanmamışdan, təqribən sizə deyərəm, 8-10 saat qabaq mən o yoldan keçmişəm, ondan sonra demək olar ki, bir dəfəlik yol bağlanıbdır. Tezliklə Zəngəzur mahalından qatarlar çox rahat şəkildə keçəcəkdir. Mən buna inanıram. İlk özüm aparacağım qatarı. İstəyir belə, Meğridən olmur, hardan olur olsun, ilk özüm aparacağım. Heç kimdən də qorxumuz yoxdur indən belə. Qeyd edək ki, ölkənin əsas hissəsini Naxçıvanla birləşdirən bu dəmir yolunun uzunluğu 638 kilometrdir. Bu yolun üzərində yerləşən Salam Məlik stansiyası ermənilərin 90-cı illərdə törətdikləri hadisələr nəticəsində öz fəaliyyətini dayandırıb. Bugün hər kəsin inancı odur ki, paytaxtdan gələcək qatarı ilk olaraq məhz bu stansiya salamlayacaq. Yaxın gələcəkdə Bakıdan yola çıxan qatar Salam Məlik stansiyasında gül çiçəklərlə qarşılanacaq. Fuad Sadıqov, Ceyhun Məmmədov, Əli Xudiyev, APA TV. Mənim arasım.